Qərb bölgəsinin ən böyük diri heyvan bazarı satışını həyata keçirən bazarlardan da biri Göygölün mal bazarıdır ki, hazırda da bazarın fəaliyyəti ötən ayın 25-dən etibarən müvəqqəti dayandırılmışdır. Buna səbəb isə aidiyyatı dövlət qurumlarının bazarda apardığı monitorinqlər zamanı məhz ərazinin infrastrukturunun sanitar, gigiyenik və epidemioloji vəziyyətə cavab verməməsidir. Malqara arasında dabaq və digər infeksiyon xəstəliklərin yayılmaması üçün Göygöl rayonunda digər qabaqlayıcı tədbirlər də görülüb. Hazırda isə dabaq xəstəliyinin SAT1 serotipinə qarşı vaksinasiya aparılır. Aqrar Xidmətlər Agentliyi peyvənd tədarükü və vaksinasiya prosesini ilin sonuna qədər başa çatdırmağı planlaşdırır. Göygöl rayonunda ötən aylarda dabaq xəstəliyinə qarşı epizootik tədbirlər planına uyğun olaraq iri buynuzlu heyvanlarda A, O, ASIA1, SAT2, xırda buynuzlu heyvanlarda isə A, O, SAT2 serotiplərinə qarşı planlı peyvəndlənmə tədbirləri həyata keçirilmişdir. Hazırda isə qonşu ölkələrdə dabaq xəstəliyinin SAT1 serotipinin yayılması ilə əlaqədar olaraq respublikamızda profilaktika məqsədi ilə dabaq xəstəliyinin SAT1 serotipinə qarşı peyvənd tədbirləri icra olunur. Bu addım xəstəliyin yayılmasının qarşısını almaq üçün vacibdir. Görülən profilaktik tədbirlərin nəticəsi olaraq Göygöl rayonunda epizootik durum sabitdir. Yüzbaş, cinsli heyvanların saxlaması ilə məşğuluq biz. Bizim heyvanlarda hal-hazırda xəstəlik müşahidə olunmamışdır. Profilaktik tədbirlər yerinə yetirilir. Dabaq olsun, bruselyoz olsun, qara yara vaksini olsun, vaxtında tədbirlər yerinə yetirilir ki, gələcəkdə bir problemlə üzləşməyik biz. O ki qaldı mal bazarına, onun fəaliyyətinə baytarlıq sanitariya tələblərinə tam uyğunlaşdırıldıqdan sonra icazə veriləcək. Bunun üçün heyvanların kliniki baxış sahəsi, dezbaryerlər, yem anbarı, xəstəliyə şübhəli heyvanlar üçün izolyatorlar, üstü bağlı saxlanma sahələri yaradılmalıdır. Xaliq Qurbanlı, Fuad Quliyev, Zəhra Rızayeva, Rauf Məmmədov, AzTV xəbər.